Hər vaxtınız xeyir olsun, ARB 24-ün canlı efirində iş vaxtına başlayırıq. Həftənin birinci günüdür, müzakirə üçün yeni mövzular var və bütün bu mövzuların əhəmiyyətli hissəsinə proqramımızın gedişatında toxunacağıq. Həm ölkəmizdə fərqli proseslər baş verir, eyni zamanda dünyadan da müxtəlif xəbərlər gəlir. Biz də mövzu planlamalarımızı elə bu aktual mövzulara uyğun şəkildə qurmuşuq və qonaqlarımızla müzakirələr təyin etmişik. Efirimiz maraqlı olacaq, ekrana yaxına iləşin, əvvəlcə anonslar. Bakıda sıxlıq olan küçə və prospektlər açıqlanıb, yollardakı son vəziyyəti diqqətinizə çatdıracağıq. Amerika Birləşmiş Ştatları bəzi ölkələri sammitə çağırmayacaq. Bunun səbəbi nədir? Alimlər xəbərdarlıq eləyir. Atmosferdə yeni növ reaktiv maddə aşkar edilib. BMT Ukrayna ilə bağlı iclas keçirəcək. Əsas diqqət insan alveri məsələsinə ayrılacaq. İndi isə saatın ən vacib xəbərləri. Bugün Ankara'da Türkiye, Azerbaycan, Türkmenistan arasında üç tərəfli görüş keçiriləcək. Toplantıda adı çəkilən ölkələrin xarici işlər nazirləri Mövlud Çavuşoğlu, Ceyhun Bayramov və Rəşid Mərədov iştirak eləyəcəklər. Çavuşoğlunun sözlərinə görə yaxın iki həftə ərzində Rusiyada daxil olmaqla 9 ölkənin xarici işlər nazirləri Türkiyəyə rəsmi səfər eləyəcək. BMT Təhlükəsizlik Şurasının iyunun 6-sında axşam saatlarında iclası olacaq. Toplantıda Ukrayna ilə bağlı məsələ müzakirəyə çıxarılır. Əsas diqqət Ukraynaya hərbi müdaxilə ilə bağlı cinsi təcavüz, insan alveri kimi məsələlərə ayrılacaq. Böyük Britaniyanın baş naziri Boris Johnson barəsində etimad səs verməsi proseduru bugün işə salına bilər. Bu barədə hakim mühafizəkar partiyasının parlament qrupunun açıqlama verəcəyi gözlənilir. Etimad səs verməsinin baş tutması üçün mühafizəkar partiyasından 54 nəfər deputatın baş nazirin istefasını tələb eləməsi kifayət eləyir. Xatırladaq ki, baş nazir Boris Johnson koronavirus pandemiyası ilə əlaqədar tətbiq olunan sərt qapanma zamanı ziyafətlər təşkil eləməkdə ittiham olunur. Amerika Birləşmiş Ştatları administrasiyası Los Angeles-da keçiriləcək Amerika sammitinə Venezuela, Kuba və Nikaragua nümayəndələrini dəvət eləməyəcək. Amerika Birləşmiş Ştatları rəsmiləri sammitdə iştirak edən digər ölkələrin nümayəndələri ilə bir neçə həftədir ki, məsələni müzakirə edir. Meksika və digər ölkələrin liderləri hadisələrin fonunda sammitdə iştirakdan imtina etsələr belə Amerika bu qərarı dəyişməyəcək. Rusların müvəqqəti işğal elədiyi Mariupolda qida və su çatışmazlığı kəskin səviyyədədir. İnsanlar ərzaq üçün uzun növbələrdə dayanır. Bunu Mariupol merinin müşaviri Peter Andriushenko deyib. Ruslar tərəfindən verilən humanitar yardım zəbt olunmuş şəhərdə qida əldə eləməyin yeganə yoludur. Gündəlik humanitar yardım növbəsi 1000-2000 nəfərə çatır. Günəşin altında istidə insanlar 6 saat növbəyə dayanır. İçməli su yoxdur, deyə o bildirib. Onun sözlərinə görə, son günlər huşunu itirmə səbəbindən hər saatda 10-a yaxın insan xəstəxanaya çatdırılır. Moskva birjasında Amerika Birləşmiş Ştatları dollarının məzənnəsi bugün daha da ucuzlaşıb. Birjanın açılması ilə dollar 46 qəpik düşərək 60 rubla qədər gerilib, Avrusiya əksinə 63 rublun üzərində ticarət görüb. Qeyd edək ki, Rusiyada dolların satışına məhdudiyyət qoyulub, birjalarda isə dollar əsasən dövlət ehtiyacları üçün alınır. Tokyoda isə birjada 1 ton xam neftin qiyməti 658 dollara çatıb. Bu, 2008-ci ildən sonra ən yüksək göstəricidir. Cümə günü ilə müqayisədə qiymət 18 dollar bahalaşıb. Kyodo agentliyi neftin hələ uzun müddət baha qiymətə satılacağı və xam mal bazarında qeyri-müəyyənliyin davam edəcəyini bildirib. Qiymətlər həm də OPEC-in gələn ay neft hasilatına yenidən baxmasından asılı olacaq. Yerli xəbərlərlə davam edək. İyunun 15-dən Azərbaycanda çimərlik mövsümü açıq elan ediləcək. Çimərlik ərazilərinin təmizlənməsi ilə bağlı müvafiq qurumlara tapşırıqları verilib. Yigiyena və Epidemiologiya Mərkəzi Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə mayın 16-dan etibarən Xəzər dənizinin çimərlik ərazilərində monitorinqlərə başlayıb. Monitorinq nəticələrinin yaxın günlərdə ictimaiyyətə təqdim edilməsi nəzərdə tutulub.
İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi xidmətlər zərfinə dəyişikliyin edilməsi barədə layihə hazırlayıb. Layihədə 700 tibbi xidmətin xidmətlər zərfinə daxil edilməsi və beləliklə ümumilikdə 3000-dən çox tibbi xidmətin icbari tibbi sığorta çərçivəsində göstərilməsi nəzərdə tutulur. Yeni tibbi xidmətlər limitli qaydada orqan transplantasiyası, ürək damar cərrahiyyəsi, oftalmoloji və travmatoloji əməliyyatları əhatə edir. Formula 1 üzrə Azərbaycan Qran Prisində uşaqlar üçün xüsusi zona olacaq. Bakı Şəhər Halqası Əməliyyat Şirkətindən verilən məlumata görə uşaqlar və yeniyetmələr üçün Dənizkənarı Milli Park ərazisində Game Park quraşdırılıb. Burada uşaqlar üçün illüziya otağı, dırmanma divarı, batut qurğusu fəaliyyət göstərəcək. Az yaşlılar fərdi yarış keçirə, bacarıqlarını göstərə bilərlər. Belə, saatın əsas xəbərlərini sizinlə bölüşdük. Proqramımızın gedişatında studiya qonağımız, eyni zamanda həmkarlarımızla, eləcə də mütəxəssislərlə birbaşa bağlantıları da sizinlə bölüşəcəyik. Türkiyənin lider dövlətə çevrilməsi Azərbaycanda hamını xoşbəxt edir. Bunu Türkiyədə səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Çox böyük siyasi və iqtisadi potensiala malik olan Türkiyə və Azərbaycanın qardaşlığı və müttəfiqliyi bölgəmizdə sülh, əminamanlıq, iqtisadi tərəqqiyə xidmət edir. Bu, illər ərzində həyata keçirilən möhtəşəm Bakı-Tbilisi-Ceyhan neft kəməri, Bakı-Tbilisi-Ərzurum qaz kəməri, Tanap və TAP layihələri, Bakı-Tbilisi-Qars dəmir yolu icra edilməsi, Zəngəzur koridoru və bir sıra digər layihələr xalqlarımız arasında əlaqələrin daha da möhkəmlənməsinə xidmət edir. Azərbaycan enerji böhranı fonunda üzərinə böyük məsuliyyət götürüb. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Azərbaycanlı həmkarı Ceyhun Bayramovla birgə brifinqdə söyləyib. Bu savaşın yenə bir yansıması olaraq Avrupalı dostlarımızın enerji krizindən daha az etkilənməsi üçün gayret gösteriyoruz. Bu konuda özellikle Azerbaycan'da çok önemli bir sorumluluk üstleniyor. Önümüzdeki günlerde ve haftalarda bu konuları gerek lojistik gerek enerji konularını konuşmak üzere Kazakistan ve Türkmenistan'la da yakında üçlü toplantılar gerçekleştireceğiz. Davam edək. Azərşıqda abonentlərə geniş tarixçənin verilməsi xidmətinin onlayn olması onlara aylıq illik hesabatlarının özlərinin görməsinə şərait yaradacaq. Bunu Azərşıq Açıq Səhmdar Cəmiyyətinin İnformasiya Texnologiyaları Departamentinin direktoru Qalib Həmidov deyib. Abonentlərin geniş tarixçəsinin verilməsi də kifayət qədər aktual bir xidmətdir. Bu xidmətdə abonentlərimiz gündəlik sərf etdikləri elektrik enerjisini aylıq, illik olaraq görə bilirlər. Özlərinə bir hesabat hazırlayırlar ki, biz cari dövrdə, ildə nə qədər elektrik enerji istifadə eləmişik və buna görə nə qədər ödəniş etmişik. Yəni, bu da belə qeyd edim ki, bir çox suallar olur ki, məsələ, elektrik enerjisi çox yazıldı, az yazıldı və bu ödənişim keçdi, keçmədi və bu məsələdə bu abonentin geniş tarixçəsi əlbəttə ki, abonentlərimizin hesabatlılığı üçün çox böyük tövbə verir. Əlbəttə, veriliş ərzində aktual istiqamətləri danışırıq. Onlardan biri də Ermənistanda bitib səngimək bilməyən aksiyalardır, müxalifətin aksiyalarından söhbət edir. Artıq bir aydan çoxdur ki, davam edir. Müxtəlif proqnozlar verilirdi bu aksiyalar başlayanda, mitinglər ediləndə. Deyilirdi ki, az müddət çəkəcək, pik həddini görəndən sonra biz yavaşlamanı müşahidə edəcəyik. Amma müxalifət kifayət qədər çox insanla da çölə çıxmasa, yenə də bu tədbirlərini davam etdirir, etirazlarını davam etdirir. Saxlanılan şəxslər olur, hətta polislə qarşı durmada yaralananlarla bağlı xəbərləri də eşidirik. Video görüntülər olduqca onları da diqqətinizə çatdırırıq. Məsələ ondan ibarətdir ki, Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını təkidlə istəyirlər. Sən də bilirsən, biz siyasi şərhçilərlə danışanda müxtəlif cür təhlil eləyirlər məsələni. Məsələn, ən son müzakirəmizdə siyasi şərhçilərdən biri qeyd elədi ki, bu Nikol Paşinyana hazırki məqamda sərf eləyir. Sırf vaxtı uzatmaq baxımından müəyyən müqavilələr var, sülh razılaşması var Azərbaycanla Ermənistan arasında, hansı ki, icra edilir.
edilməlidir və bu vaxtı uzadıb özünə bir müddət qazanmağa çalışır. Nikol Paşinyan istəyəndə bu etirazları bitirməyin bir yolunu tapacaq. Bu sadəcə variantlardan biridir, amma təbii ki, fərqli fikirlər söyləyənlər də var. Biz xarici mütəxəssislərin də təhlillərini eşidirik. Hazır ki, vaxta real vəziyyətdə Ermənistandakı aksiyalar və baş verən prosesləri istəyirik müxtəlif aspektli təhlil edək. Həm Ermənistanın daxili vəziyyəti baxımından, həm də xarici siyasəti baxımından studiya qonağımız siyasi şərhçi Şəbnəm Həsənovadır. Xoş gəlmisiniz. Xoş gəldik. Şəbnəm xanım, bir xeyli müxalifətçi saxlanılıb Ermənistanda. 2500-ə yaxın müxalifətçidən söhbət gedir. Bunu Saqatelyan öz Facebook səhifəsində yazıb. Məsələ ondan ibarətdir ki, məni bir sual da maraqlandırır. Avropa, ümumiyyətlə, Qərbin nəsə bir reaksiyasızlığı var saxlanılanlarla bağlı. Bəli. Fərqli ölkələrdə nəsə hadisə baş verəndə bu cür proseslərdən söhbət gedir. Dərhal reaksiya verirlər, tutulanların buraxılmasını istəyirlər və s. və ilaxır. Amma nədənsə Avropada, Qərb mətbuatında, təşkilatlarda bir reaksiya yoxdur. Bəli. Rusiya mətbuatında rast gəlinir saxlanılanlarla bağlı məsələlər, amma Qərb mətbuatında və təşkilatlarında görmürük. Bəli. Şəbnəm xanım, əlbəttə həmkarımız sualını cavablandırarız, amma bir xəbər var, vacib xəbərdir. Onu tamaşaçıların diqqətinə çatdırmalıyıq. Bakıda Şərq bazarı kompleksi bərpa və yenidən qurmadan sonra istifadəyə verilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva kompleksdə yaradılan şəraitlə tanış olublar. Dövlət başçısına və birinci xanıma məlumat verilib ki, Şərq bazarı kompleksinin bərpa və yenidən qurması işləri icra olunarkən bir sıra nüanslara xüsusi diqqət yetirilib. Bərpa zamanı layihə komandasının qarşısına duran əsas vəzifələr ilkin konsepsiyanın qorunması və xüsusi elementlərin saxlanılması olub. Komplekslə bağlı daha geniş məlumatlar da var. Verilişimizin irəliyən dəqiqələrində təbii ki, yeni məlumatlar gəldikcə sizinlə bölüşəcəyik. Buyurun, söz sizədir, mövzudan əlaqədar. Olduqca aktual, bəli, mövzudur. Belə ki, siz az öncə hər iki məsələyə çox geniş bir şəkildə fikir bildirdiniz. Ümumiyyətlə, Ermənistanda hal-hazırda baş verən məsələlər özündə mürəkkəb kombinasiyaları ehtiva edən bir kompleks bir məsələdir. Buna biz sadəcə Ermənistanın daxilində baş verən məsələlər prizmasından yanaşsaq, bu olduqca yanlış olar. Eyni zamanda biz xaricdə baş verən proseslərə baxmalıyıq. Siz bilirsiniz ki, hal-hazırda Rusiya-Ukrayna davam edir münasibətlər, bu hadisələr, müharibə və bütün bunların fonunda təbii ki, iki blokun ziddiyyətli məsələləri var. Burada söhbət gedir Amerika Birləşmiş Ştatları olmaqla Qərb bloku, digər tərəfdə isə Rusiya tərəfi. Təbii ki, Ermənistanda baş verən birinci məsələlər xaricdən qaynaqlanan məsələlərdir. Çünki biz bilirik ki, Ermənistan dövləti müstəqil xarici siyasət yürütmək iqtidarından məhrumdur. Bu mənada əsasən Ermənistanın xarici siyasətində atacağı addımlar Qərbdən və yaxud da Rusiyadan gələn direktivlərə əsaslanmış olur. Bu məqamda Rəhman müəllim çox gözəl bir məsələyə vurğu etmiş oldu. Azərbaycanda hər hansı bir məişət zəmrində, hər hansı bir məsələ baş verdiyi zaman Qərb dərhal ona reaksiya verir və bunu bütün beynəlxalq təşkilatlara, hansı ki özlərindən ilə maliyyələşdirən beynəlxalq təşkilatlara ötürür və bununla da Azərbaycan qınaq obyektinə çevrilmiş olur. Amma təəssüflər olsun ki, Ermənistanda bütün baş verən bu müxalifət aksiyaları fonunda insan haqlarının kobud şəkildə pozulmasına heç bir halda Qərbdən reaksiyanın bir şahidi olmuruq. Dönəcək olarsaq, digər bir aktora söhbət burada gedir təbii ki, Rusiyadan. Rusiya ilk günlərdən etibarən vasitəçiliyi öz üzərinə götürmüş oldu, amma sonrakı mərhələlərdə Qərb dedi ki, mən də varam bölgədə. Və təbii ki, bugünkü biz reallığa baxdığımız zaman əsasən deməliyik ki, Qərb ilə Rusiyanın əsas diqqət mərkəzi Rusiya-Ukrayna fonundadır. Amma qəti şəkildə biz deyə bilmərik ki, Cənubi Qafqaz bölgəsi onlar üçün ikinci dərəcəli bir məsələdir. Yəni, görünür ki, Cənubi Qafqazda da hər iki dairənin toqquşan maraqları mövcuddur. Baş verən, deməli, mitinglərə dönəcək olarsaq, mən bunu tam realist prizmadan, siyasətdə bilirsiniz ki, realist bir biz yanaşma ortaya qoymalıyıq ki, biz deyə bilmərik ki, sadəcə müxalifətçilərə Rusiyadan olan dəstək var. Yəni ki, Rusiyada ermənipərəst qüvvələr tərəfindən dəstək var. Mən düşünürəm ki, burada bir mənalı şəkildə Qərbdən də dəstək gəlir. Siz az öncə bir məsələni çox haqlı şəkildə qeyd etdiniz ki, hal-hazırda Paşinyan gözləmə mövqeyindədir. Bu gözləmə mövqeyi nədən ibarətdir? Rusiya-Ukrayna məsələsinin necə yekunlaşacağı, bir digər tərəfdən isə biz regionumuza dönməliyik. Az öncə məsələn hörmətli Xarici İşlər Naziri bildirdi ki, Türkiyənin gündən günə regional aktor olması Azərbaycanı xoşbəxt edir. Təbii ki, 2023-cü ilə biz baxmalıyıq. 2023-cü ildə bilirsiniz ki, Adalet və Qalqınma Partisi
öz namizədini irəli sürmüş oldu və Rəcəb Tayyip Erdoğanın yenidən namizədini irəli sürdü. Təbii ki, Nikol Paşinyan həm də Türkiyədə olacaq seçkilərin aqibətini gözləmə mövqeyindədir. Çünki biz bilirik ki, Ermənistan-Azərbaycan münasibətlərimizə biz toxunduğumuz zaman heç bir halda burada ikili tərəfdə biz bunu dəyərləndirməli deyirik. Həm də Ermənistan və Türkiyə münasibətlərinin normallaşmasından söhbət gedir. O baxımdan mən etibar edirəm ki, bu məsələ həm Ermənistanda baş verən daxili məsələlər, həm də kənarda baş verən deməli xarici məsələlərdən bilavasitə asılıdır. Təbii ki, mitinqin aqibətini necə biz dəyərləndirəcəyimiz zaman burada müxtəlif deməli mülahizələr mövcuddur. Hər bir halda miting olması olacaq, bu reallıqdır. Bundan sonra da davam edəcək. Necə ki təxribatlar var və olacaq. Bundan sonraki deməli olacağı da istisna olunmur. Əsas məsələ ondan ibarətdir ki, Azərbaycan nə qədər qətiyyətlidir və Azərbaycan xarici aktorları nə dərəcədə özünü yaxın tuta bilir. Təbii ki, bugün Azərbaycan dövləti cənab bizim İlham Əliyev rəhbərliyi altında olduqca bir uğurlu bir siyasi xətt ortaya qoyur. Bilirsiniz ki, ötən günlərdə Bakı enerji həftəsi baş tutmuş oldu və bu enerji həftəsi çərçivəsində Azərbaycanın ünvanına, ümumiyyətlə cənab prezidentin böyük şəxsi bir lider kimi ünvanına səsləndirilən fikirlər bir daha onu göstərmiş oldu ki, Azərbaycanın regionda yaratmış olduğu deməli reallıqdan kənar bir reallıq mövcud deyil. Ermənistanda hər hansı nə qədər bu qədər deməli müxalifətin mitinqləri olsa da, bu hər bir halda bir daha bildirmək istəyirəm ki, regionda mövcud reallığı heç bir halda Ermənistanın xeyrinə dəyişməyəcək. Ermənistanın yeganə deməli çıxış yolu ondan ibarətdir ki, Türkiyə olan ilk öncə regionun güclü aktor olan eyni zamanda siz baxın ki, çox olduqca gülməli bir hadisə baş verir ki, NATO-da öz sözünü deyən bir ölkəyə Ermənistan ərazi iddiası ilə çıxış etmiş olur. Hələ biz Azərbaycanı qoyaq bir kənara. Təbii ki, belə olan məqamda Ermənistanın şansları sıfır səviyyəsindədir. Şəbnəm xanım, mən yenə də Nikol Paşinyanın gözləmə mövqeyi məsələsinə qayıtmaq istəyirəm. Vurğuladınız ki, bəzi məqamlar var daxili və xarici aktorlar var ki, burada toqquşur. Ona görə də Nikol Paşinyan gözləyir. Biri Rusiya-Ukrayna müharibəsidir. Nə ilə nəticələnəcək? Burada da Rusiya ilə qərbin bir toqquşması var. Və Rusiya Ukraynada ciddi bir nailiyyət əldə edərsə və yaxud əksinə Ukrayna bu müharibədən çox ən az zərərlə çıxarsa, qərbin maraqları üstünlük təşkil edərsə, Nikol Paşinyanın siyasəti necə dəyişəcək? Bilirsiniz, biz ümumiyyətlə Nikol Paşinyanın hal-hazır ki, və yaxud da bundan sonraki siyasi xəttinin, ümumiyyətlə Ermənistan dövlətinin başında kimin olmasına asılı olmayaraq, onun xarici siyasətinin prioritet istiqamətlərini biz dəyərləndirdiyimiz zaman hər zaman görürük ki, az öncə qeyd etdiyim kimi, Ermənistan ya erməni diasporasından, ya erməni terror təşkilatlarından, ya Rusiyada olan güclü, deyərdim ki, ermənipərəst qüvvələrdən və yaxud da qərbdə olan yerləşmiş, kökləşmiş erməni dairələrindən olduqca asılı bir vəziyyətdədir. Biz dönəcək olarsaq Rusiya-Ukrayna münasibətlərinə və yaxud da müharibəsinə, biz ona ifadə etməliyik ki, Azərbaycan dövləti beynəlxalq hüququn aliliyinə deməli əsas götürərək, aliliyinə əsas götürərək Ukrayna ərazi bütövlüyü məsələsini dəstəkləyir və bunu biz hər zaman ifadə etmişik. Azərbaycan dövləti humanitar yardım göstərir deməli Ukraynaya. Amma eyni zamanda biz onu da qeyd etməliyik ki, Azərbaycan dövləti balanslaşdırılmış, çox şaxəli, çox əhatəli bir siyasət yürütmüş olur. Bugün Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında həlici aktor qismində çıxış edir. Təbii ki, Rusiya-Ukrayna münasibətləri də Azərbaycan qazının Avropada daha yayğın bir hala gətirilməsində önəmli təkan verici bir addımdır. Bu baxımdan Azərbaycanın rıçaqları güclənmiş olur. Amma Ermənistan tərəfinə biz dönəcək olarsaq, burada Qərb blokunun və yaxud da Rusiyanın hansı bir nəticə əldə etməsindən asılı olmayaraq, əsas məsələ ondan ibarətdir ki, az öncə qeyd etdiyim kimi, Azərbaycan bu aktorları hansı səviyyədə özünü yaxın tutmuş olur. Təbii ki, istənilən məqamda həm Rusiyanın nəticəsinin necə asılı olmasından asılı olmayaraq, həm də Qərbin hansı bir dividendləri əldə etməsindən asılı olmayaraq, Ermənistan dövlətinin yeganə çıxış yolu Azərbaycanla münasibətləri tənzimləmək. Təbii ki, burada biz bir məsələyə toxunmalıyıq ki, biz heç bir zaman arxayınlaşmalı deyilik. Siz bilirsiniz ki, xüsusi təyinatların yaradılmasının il dönümü ilə əlaqədar olaraq cənab prezident bildirdi ki, biz heç bir zaman unutmalı deyilik ki, hansı biz düşmənlə üzrəyik. Və bu baxımdan da biz reallığı qəbul etməliyik, həm dövlət səviyyəsində, həm də ictimai sferada, yəni cəmiyyət olaraq biz Ermənistanın ata biləcəkləri addımları hazır olmalıyıq. Burada bilirsiniz, çünki birgə yaşayışdan söhbət gedir, burada etimad quruculuğundan söhbət gedir və o baxımdan da bu məsələ sadəcə dövlətlər səviyyəsində yox, həm də cəmiyyətlər çərçivəsində tənzimləməli olan bir məsələdir. Bəs burada konkret olaraq, yəni hazırki məqamda İrəvandakı aksiyalarla bağlı qərbin atacağı addımları müzakirə eləsək, insan haqları filan bunu qoya bilərik hələlik bir qırağa. Konkret olaraq hansısa alətlər varmı siyasi alətlərdən söhbət gedir müdaxilə üçün? Bəli, mən tam bir mənada realist bir yanaşıram məsələyə və mən düşünürəm ki, əslində Ermənistanda baş verən hadisələr müəyyən mənada sadəcə Paşinyanın maraqlarına xidmət etmir. Müəyyən mənada həm qərbin, həm də Rusiyanın və yaxud da hər bir dövlət bilirsiniz öz xarici siyasətinin protest
istiqamətlərini təmin etməyə çalışarkən ilk öncə öz maraqlarını ortaya qoymuş olur. Yəni təbii ki, burada Ermənistandan və yaxud da birinci Azərbaycanın maraqlarından getmirdiniz, deyilmi? Yəni hər bir dövlət istəyir ki, ilk növbədə müəyyən regionda daha da deməli baskın bir alət rolunda çıxış eləsin, orada sözü və mövqeyi daha dominant olsun. Qərbə dönəcək olarsaq, Qərbin sizin az öncə qeyd etdiyiniz kimi ikili yanaşması insan haqları baxımından yəni aydındır. Biz bunları illər ərzində görmüşük. Amma bir digər məsələlərə döndüyümüz zaman biz əsas məsələ onu vurğulamalıyıq ki, son günlər ərzində, son ayda iki dəfə Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Bidenın cənab prezidentə məktubu deməli ünvanlandı. Və bu məktubun biz əsas elementlərini, orada istifadə olunan sözləri biz analiz etdiyimiz zaman görürük ki, Joseph Biden nəinki Azərbaycanın regional gücünə, eyni zamanda Azərbaycanın qlobal səylərə vermiş olduğu töhfəni yüksək dəyərləndirir. Söhbət burada gedir Cənub Qaz dəhlizinin reallaşdırılmasından. Təbii ki, bu baxımdan Azərbaycan həm regionda mövcud olan, dominant rolda olan Rusiya dövlətinin deməli siyasətinə də nəzərə alır. Eyni zamanda Qərb dövlətləri ilə burada söhbət gedir həm Amerika Birləşmiş Ştatlarından, həm də Avropa İttifaqından və biz o məsələdə toxunmalıyıq ki, biz bugün əsas məsələ əgər deyiriksə ki, müharibədən sonra əsas məsələ bizim post-reallıq deməli mövcud reallığımızın leqallaşdırılmasıdırsa, həm Avropa İttifaqı tərəfindən səsləndirilən yekun kommunikelərdə, həm də az öncə qeyd etdiyim Joseph Bidenın deməli təbrik məktubunda biz bir daha onu görürük ki, hal-hazırki məqamda Azərbaycanın dövlət maraqlarına və yaxud Azərbaycanın milli maraqlarına hər hansı bir təhdid mövcud deyil. Təbii ki, bütün bunlar cənab prezident İlham Əliyev tərəfindən uğurla formalaşdırılan daxili və xarici siyasətin bir təzahürü kimi başa düşülməlidir. Şəbnəm xanım, sırf etirazlar barədə danışsaq, bir aydan çoxdur ki, davam edir. Nə qədər müddət hələ biz görə bilərik Ermənistandakı etirazları və onu da vurğulayaq ki, kifayət qədər insan toplanmır. Bəli, kifayət qədər insan toplamamağının Fidan xanım əsas məsələ, əsas səbəbi ondan ibarətdir ki, Ermənistanda baş verən bütün bu aksiyaların sosial bazası və sosial dayağı mövcud deyil. Yəni, erməni xalqı baş verən, mövcud olan reallığı kütləvi halda qəbul etməsəydi, zaten müharibədə məğlub olmuş bir figura, siyasi bir figura səs verməzdir. Söhbət burada gedir Nikol Paşinyandan. Amma biz realist bir deməli mərhələdən, bir yanaşmadan bir yanaşma ortaya qoyduğumuz zaman o zaman baxmalıyıq ki, bu təxribatlar da olacaq. Yəni söhbət bizdə gedir sərhəddə baş verən təxribatlardan, eyni zamanda bu aksiyalarda olacaq. Əsas məsələ ondan ibarətdir ki, hər bir tərəf həm Ermənistanın daxil olmaqla, həm də xaricdə olan qüvvələr o sülh müqaviləsi imzalanan deməli ana qədər, eyni zamanda delimitasiya və demarkasiya məsələləri həll olana qədər öz maraqlarını təmin etmək istiqamətində addımlar atırlar. Bu deməli təxribatların bugün, sabah və yaxud da konkret şəkildə bir ay sonra bitməsini biz daha dəqiq bir proqnozunu verməsək də əsas məsələ ondan ibarətdir ki, bu olacaq, bu reallıqdır, biz bununla barışmalıyıq və ümumiyyətlə sülh müqaviləsinə doğru gedən bu addımlar heç bir şəkildə hamar olmayacaq. Təbii ki, həm burada Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin haqlı deməli iradları var. Çünki siz bilirsiniz ki, illər ərzində Ermənistan dövləti Azərbaycana qarşı soyqırım siyasəti həyata keçirmiş, eyni zamanda terroru dövlət siyasəti səviyyəsinə çatdırmış bir ölkədir. Eyni zamanda biz onu da nəzərə almalıyıq ki, hər bir halda Ermənistan məğlub olsa da öz maraqlarını təmin etmək istiqamətində addımlar atır və bu baxımdan da həm Qərbi, həm də Rusiyanı əlində saxlayır və burada mən deyəlim ki, ikili standartlar ortaya qoymuş olur və əsas məsələ ondan ibarətdir ki, bir deməli yolu var. Bu da sadəcə siyasi və iqtisadi cəhətdən güclü olmaq və eyni zamanda mən bildirdiyim bütün aktorları həm Qərbi, həm də Rusiyanı müəyyən deməli məsafədə özünü yaxın tutmaqdan ibarətdir. Şəbnəm xanım, çox sağ olun. Təşəkkür edirik sizə. Siz sağ olun. Buyurun. Studiyamızın qonağı Şəbnəm Həsənova idi, siyasi şərhçi və biz Şəbnəm xanımla Ermənistanda keçirilən aksiyalarda müxalifət nümayəndələrinin təxminən 2500-ə yaxın nümayəndədən söhbət gedir. Saxlanılması ilə bağlı məsələni müzakirə etdik. Əsas ana sual ondan ibarətdir ki, bəs niyə Qərb buna xüsusi reaksiya vermir insan haqları ilə bağlı? Cavablar da kifayət qədər maraqlı oldu. Az əvvəl bir xəbər səsləndirdi. Bakıda Şərq Bazarı kompleksi bərpa və yenidən qurmadan sonra istifadəyə verilib və Prezident İlham Əliyev, eyni zamanda birinci xanım Mehriban Əliyeva kompleksdə yaradılan şəraitlə tanış olublar. Dövlət başçısına birinci xanıma məlumat verilib ki, Şərq Bazarı kompleksinin bərpa və yenidən qurması işləri icra olunarkən bir sıra nüanslar xüsusi diqqətə alınıb, bərpa zamanı layihə komandasının qarşısına duran əsas vəzifələr ilkin konsepsiyanın qorunması və xüsusi elementlərin saxlanılması olub. Kompleksdə yenidən qurma zamanı deməli yerli materiallardan maksimum istifadə edilib, həmçinin müasir texnologiya və avadanlıqların tətbiqinə də xüsusi diqqət yetirilib.
Şərq bazarının girişində Kiril əlifbası ilə yazılmış orijinal yazı eyni kaliqrafiya inkişaf etdirilərək Latın əlifbasına dəyişdirilib. Daxildəki işarə və başlıqlar bazarın üslubuna uyğun yenidən dizayn olunub. Bir məsələni də vurğulayım. Bazarda 78 icarədar fəaliyyət göstərəcək. Bu isə 300 yeni iş yerinin yaranması deməkdir. Davam edək. Biz Ukrayna-Rusiya mövzusuna da toxunmaq istəyərdik. Çünki artıq 110 günə yaxındır ki, Rusiya-Ukrayna müharibəsi davam edib. Fevral ayının 24-də başlamışdı Rusiyanın Ukraynaya hücumu. Dəqiq xatırlayıram və müharibənin gedişatında hər gün yenilənən xəbərlər var. Düzdür, müəyyən bir hissə var ki, Ukraynada orada artıq müharibə səngiyib, orada artıq atışma səsləri eşidilmir. Amma müəyyən ərazilər var ki, orada müharibənin gərginliyi hiss olunur. Həm mülki şəxslər bunu hiss edir, eyni zamanda hərbçilər də döyüşürlər. Burada ən kritik məqam ondan ibarətdir ki, tərəflər arasında, rəsmi şəxslər arasında, nümayəndə heyətləri arasında danışıqlar yoxdur. Müəyyən məqamda bu danışıqlar icra edilirdi və ümid var idi ki, müharibə dayana bilər, müvəqqəti atəşkəs elan edilə bilər, amma heç bir tərəfdən səsləmir yoxdur. Rusiya öz şərtlərini irəli sürür və onlar icra edilərsə, Ukrayna ilə danışıqların davam eləyəcəklərini bildirirlər. Ukrayna tərəfi danışıqlara daha yaxındır, daha açıq olduğunu bildirir, amma burada Rusiya tərəfinin bəzi maraqları var. Türkiyə vasitəçilik eləyir, çalışır ki, tərəfləri birləşdirsin. Ötən həftələrdə liderlərin görüşünün elə Türkiyədə baş tutmasını bir daha təklif etdilər, amma hələ ki, ciddi bir reaksiya yoxdur. Ukraynanın baş prokurorluğu bir neçə aydı davam edən hücum nəticəsində xəsarət alan uşaqların sayını açıqlayıb. Qrafik təsvir ekranlara gəlir və biz rəsmi məlumatları diqqətinizə çatdıraq. Müharibə zamanı 262 uşaq ölüb, 467-dən çox az yaşlı yaralanıb. Ümumi baxanda 729-dan çox uşaq xəsarət alıb və qeyd edilir ki, bu rəqəmlər yekun deyil. Çünki onların aktiv döyüş əməliyyatlarının aparıldığı yerlərdə müvəqqəti işğal olunmuş və azad edilmiş ərazilərdə rəqəmlərin dəqiqləşdirilməsi istiqamətində işlər aparılır. Rusiya Silahlı Qüvvələrinin indiyə qədər Ukraynada itirdiyi canlı qüvvə və hərbi texnikanın sayı da bəlli olub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi Ukrayna tərəfinin verdiyi itkiləri də açıqlayıb. Gəlin rəqəmlərlə yaxından tanış olaq. Rusiya Müdafiə Nazirliyi Ukraynanın itkiləri ilə bağlı qeyd edir. 3424 tank və digər zirehli texnika, 1795 artilleriya və mina atan, 3446 avtomobil texnikası, 473 yars, 330 hava hücumundan müdafiə zenit raket kompleksi məhv edilib və siyahıda 190 hərbi təyyarənin, 129 hərbi helikopterin, 1127 pilotsuz uçuş aparatının da məhv edildiyi bildirilir. Və 31250 hərbçi məhv edilib Rusiya Silahlı Qüvvələrində, 1386 tank, 3340 ZTR, 690 artilleriya qurğusu, 2395 avtomobil texnikası, 207 yars, 96 hava hücumundan müdafiə zenit raket kompleksi, 211 hərbi təyyarə, 176 hərbi helikopter, 551 PUA məhv edilib. Məlumatı Ukrayna Müdafiə Nazirliyi yayıb. Yeri gəlmişkən, bir xəbəri də diqqətinizə çatdıraq. Bu gün BMT Təhlükəsizlik Şurasının Ukrayna ilə bağlı iclası olacaq xəbəri əslində bölüşmüşdük sizinlə. Axşam saatlarına təsadüf eləyir və Ukrayna ilə bağlı əsas danışılan məsələ Ukraynaya hərbi müdaxilə ilə bağlı cinsi təcavüz, insan alveri kimi məsələlər olacaq. İclasda BMT-nin münaqişə şəraitində cinsi zorakılıq üzrə xüsusi nümayəndəsinin çıxışı gözlənir. Avropa İttifaqı Şurasının sədri Charles Michel də iştirak eləyəcək. Bu görüşdən, bu iclasdan gözləntilər nələrdir və müzakirəyə çıxarılan mövzular istiqamətində BMT Təhlükəsizlik Şurası hansısa qətnamə qəbul edir, qərar verə bilər və həmin qərarlar nəyi dəyişəcək? Bu sualları ünvanlayacaq siyasi şərhçi Oqtay Qasımova. Hazırda bizi birbaşa bağlantıda gözləyir. Oqtay bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Oqtay bəy, bugün axşam saatlarında BMT Təhlükəsizlik Şurasının keçirəcəyi iclas proseslərin gedişatında nəyi dəyişə bilər? Təsiri ola bilərmi sizcə? Siz bilirsiniz ki, Ukraynada baş verən bu savaşda çox ciddi hərbi cinayətlərin baş verdiyi məsələsi təxminən Rusiya ordusu Kiyev ətrafından geri otuzdurulandan sonra baş verən cinayətlərin miqyası ortaya çıxdı. Bu xüsusilə də Buça, İrpin, Qostomel, Borodyansk şəhərlərində baş verən hadisələr bütün dünyanı faktiki olaraq o zaman şoka saldı və bilirsiniz ki, Ukraynada baş verən
hərbi cinayətlərlə bağlı Haqa Beynəlxalq Tribunalının artıq nümayəndələri, prokurorları bu işlə məşğuldurlar və istintaq aparırlar. Bu işlər Ukrayna prokurorluğuyla bərabər yürüdülməkdədir. Və bugün də siz qeyd elədiyiniz kimi BMT Təhlükəsizlik Şurasında da və BMT-də ümumiyyətlə bu məsələlər müzakirə olunacaq. Xüsusilə də iki məqama, cinsiz zorakılıq və insan alveri istiqamətində xüsusi bu məsələlər qabardılacaq. Və Ukraynada bu cür halların kütləvi baş verməsi qeyd elədiyimiz o ərazilər azad olunandan sonra ortaya çıxdı. Amma bununla bərabər o zamana qədər də artıq Çernigov, Sumi, Xarkov vilayətlərində, o cümlədən cənub istiqamətindəki Ukrayna əraziləri işğal olunduğu yerlərdə belə halların baş verilməsi ilə bağlı sosial şəbəkələrdə, Telegram kanallarda, ümumiyyətlə internet resurslarında ciddi şəkildə belə məlumatlar yayılırdı və Ukrayna tərəfi bu materialları toplayırdı. Həm telefon danışıqları olsun, həm video görüntülər olsun və bu ciddi şəkildə insan hüquqlarının pozuntusu idi. Və bugünkü müzakirələr əlbəttə ki, ciddi hesab edilir. Müzakirə olunacaq, Ukraynada baş verən hərbi cinayətlər miqyasını bir daha gündəmə gətirəcək, amma savaşın durdurulub-durdurulmayacağına onun ciddi bir təsirin olacağını düşünmürəm. Çünki savaşın dayandırılması sırf Rusiya tərəfinin iradəsindən bugünkü gündə asılıdır. Çünki onlar müharibəni dayandırsalar, bu savaş dayanırlar. Əks halda bu hələ bir müddət davam edəcək. Çünki Rusiya tərəfindən verilən açıqlamalar məhz bu istiqamətdədir, bu yöndədir. Amma bütün hallarda bugünkü toplantı Haqa Beynəlxalq Tribunalına mən hesab edilən əlavə stimul və faktlar vermək baxımından əhəmiyyətli olacaq. Bəy, müharibənin gedişatına bəlkə də ciddi bir təsiri olmaz, amma bəlkə Rusiyanın hüquq müstəvisindəki mövqeyinə bir təsir göstərər sizcə? Rusiyanın əlbəttə ki, hüquq yönündən də Rusiya təzyiqləri artıracaq. Çünki Rusiyanın hal-hazırda Ukraynada apardığı savaş əvvəla ədalətsiz bir savaşdır, müharibədir. İkincisi, Cenevre konvensiyasına tamamilə zidd bir savaşdır. Çünki bu savaşda konkret olaraq mülki obyektlər, mülki şəxslər, dinc əhali kütləvi şəkildə hədəfə alınır və bu gündə məhz bu məsələlər müzakirə olunur. Hələ biz Rusiya işğalı altında olan və tamamən dağıdılan Mariupol, deyək ki, Severodonetsk və digər ərazilərdə nələrin baş verdiyinin miqyasını tam olaraq biz bilmirik. Və Mariupolda verilən məlumatlara görə 5000-dən 22000-ə qədər mülki şəxsin öldürüldüyü və zorakılıqlara məruz qalması ilə bağlı faktlar var. O cümlədən 10 minlərlə Ukrayna vətəndaşı zorakı yollarla Rusiya ərazisinə aparılıb, onlar hansısa demək keçmiş konsulager tipli düşərgələrdə nəzarət altında saxlanılır. Bu tipli ciddi iddialar irəli sürülməkdədir. Əlbəttə ki, bu BMT-dəki müzakirələr Rusiya eyni zamanda hüquq yönündən təzyiq üçün əlavə rıçaqlar yaradacaq. Amma Rusiyanın mövqeyində hansısa bu yaxın zamanlarda açıqçası dəyişikliyə gətirib çıxacağını mən düşünmürəm. Oktay bəy, bir məsələ də var. Mütəmadi olaraq bu cür mövzular gündəmə gəlir Rusiya-Ukrayna müharibəsi ilə bağlı. Xatırlayırsınızsa, bir ara Ukraynalıların və Qərbin təkidlə iddia elədiyi Buça qətliamı var idi. Daha çox müzakirə olundu. Hardasa bir aya yaxın ərzində və ya ola bilər bir 20 gün ərzində hər gün gündəmdə idi. Hər gün müzakirə olunurdu. Nədənsə söhbət artıq gündəmdən çıxıb demək olar ki, daha müzakirə olunmur. İndi də bu insan alveri və təcavüzlə bağlı detallar yer alıb. Siz nə düşünürsünüz? Bütün bu proseslər kim tərəfindən irəli atılır? İrəli sürülür və niyə bir müddət sonra geri çəkilir? Əlbəttə ki, bu cür məlumatların yayılmasının müəyyən əsasları var. Əlbəttə ki, o qeyd elədiniz, Buça, Qostomel və digər ərazilərdə baş verən hadisələr və onun miqyası ortaya çıxandan sonra bu bir müddət kampaniya xarakterli bir prosesə çevrildi və bununla əlaqədən Qərb dövlətlərin siyasətində müəyyən dəyişikliklər baş verdi. O zamana qədər Rus, demək, Ukraynaya məhdud sayda müdafiə silahları verən
Qərb dövlətləri bundan sonraki dönemde artık 25 apreldə Almanya'daki 40 ölkənin müdafiə nazirlərinin toplantısından sonra Ukraynaya artık tam dəstək verilməsi, o cümlədən hücum silahlarının da verilməsiyle bağlı qərar aldı ki, bu sonraki gelişatı da müəyyən təsirlər göstərdi. Bugünkü müzakirələrdə müəyyən Ukraynanın müdafiə olunması və Rusiya işğalının qarşısının alınması üçün eyni zamanda müəyyən həm təbliğat yönündür, deyək ki, bir proses aparılacaq bu kampaniyadır, amma bunun da ciddi əsasları var. Bu sadəcə olaraq kampaniya xatirinə bir kampaniya deyil. Doğrudan da biz özümüz də ciddi şəkildə araşdıranda görürük ki, Ukraynada baş verən savaşda Rusiya hərbçilərin tərəfindən olduqca böyük miqyasda və dəhşətli hərbi cinayətlər baş verib. Və o cümlədən o qeyd elədiyiniz insan alveri və cinsi zorakılığıyla bağlı olduqca belə üfədici faktlarla biz rastlaşırıq ki, bu məsələlərin miqyası yəqin ki, bugünkü toplantı açılacaq və bu Rusiyaya qarşı əlavə təzyiq rıçaqları deyilir. Oktay bəy, minnətdarıq sizə, şərhlərinizə görə uğurlar sizə. Siyasi şərhçi Oktay Qasımov birbaşa bağlantıda idi. Bugün BMT Təhlükəsizlik Şurasında Ukrayna ilə bağlı bir iclas keçiriləcək, axşam saat 6 radələrindədir və müxtəlif istiqamətli məsələlər müzakirə ediləcək. Hüquqi aspektdən bunlar Ukrayna üçün nə vəd edir və müharibənin gedişatına Rusiyanın hüquqi mövqeyi ilə necə təsir göstərə bilər? Bu sualları ünvanladıq. Yeri gəlmişkən biz danışa-danışa bəzi xəbərlər də yeniləndi. Ukrayna prezidentinin öz Twitter hesabında bir paylaşımı var. Böyük Britaniya Başnaziri Boris Johnsonla aralarında telefon danışığı olub və Volodymyr Zelenski yazıb ki Twitter'da Ukraynanın təhlükəsizliyi ilə bağlı yeni dəstək paketi istiqamətində bir təminat da almışam. Eyni zamanda Rəhman Cəfədəki vəziyyəti də birlikdə telefon danışığında dəyərləndiriblər və ərzaq böhranından çıxış yollarında birlikdə axtardıqlarını, limanların blokadadan çıxarılmasının diqqət mərkəzində olduğunu, əsas müzakirə mövzusu olduğunu da bildiriblər. Yəni Ukrayna Böyük Britaniyadan böyük dəstəyi gözləyir. Yeri gəlmişkən Latviyanın Elektron kütləvi informasiya vasitələri üzrə Milli Şurası ölkədə, yəni Latviyada Rusiyanın daha 80 telekanalının yayımını qadağan edib. Bu barədə Şuranın başçısı Ivars Abolinş bildirib. Bu qərar iyunun 9-undan qüvvəyə minəcək. Rusiya Ukraynaya qarşı müharibəni dayandırmayana qədər qərar qüvvədə olacaq deyə o qeyd edib. Burada müxtəlif televiziya kanallarının adı var. Daha bir-bir sadalamaq istəmirəm. Ən öndə gedən, ən reytingli kanalların yayımından söhbət gedir. Rusiyanın Kremlin mətbuat katibi Dmitri Peskov isə deyir ki, Rusiya, Finlandiya və İsveç üçün heç vaxt təhlükə yaratmayıb və yaratmır. Prezident Putinin sözlərini xatırladı və deyir ki, xatırlatmaq istərdim ki, Rusiya Federasiyası heç vaxt Finlandiya və İsveç üçün təhlükə mənbəyi olmayıb. Necə ki, bu ölkələr bizim üçün heç bir təhlükə yaratmır. Prezident Putin bunu dəfələrlə bəyan edib. Bu, Dmitri Peskovun açıqlamasıydı. Özümüzlə bağlı bir maraqlı məsələ var, o xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Nigaha daxil olan zaman talasemiya testinin aparılmamasının səbəbi açıqlanıb. Məsələ ilə bağlı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev APA-ya açıqlama verib, qeyd edib ki, talasemiya testinin aparılması üçün istifadə olunan avadanlıqda mühüm bir detal işləmirdi. Hazırda nigaha daxil olan zaman talasemiya testinin aparılması prosesi yenidən təmin edilib və bundan sonraki mərhələdə narahatlığa heç bir əsas yoxdur. Yaz sessiyasında təhsil tələbə krediti almaq üçün müraciət edən tələbələrin bugünə olan statistikasını təqdim edirik. İndi sizə təhsil tələbə kredit fondundan verilən məlumatlar var. Bugünə qədər 4919 tələbə kredit üçün müraciət edib. İndi qrafik təsvir ekrandadır. Özünüz də görə bilirsiniz rəqəmləri. Müraciətlərdən 524-ü natamam olub. 250-si daha doğrusu emaldadır. 502-si isə banka göndərilib. Kredit almaq üçün edilən müraciətlərdən 400-ünə imtina verilib, ümumilikdə isə 3243 tələbəyə kredit verilib. Başqa bir vacib detal da var. Dünyanın koronavirus pandemiyası baxımından ən təhlükəli ölkələrinin adları da bəlli olub. Yoluxma statistikalarına əsasən hazırda Şimali Koreya liderdir. Koronavirusa yoluxmanın bir neçə həftə əvvəl aşkarlandığı ölkədə son sutkada 73790 nəfərdə virus aşkar edilib. Son məlumatlara görə Tayvanda
sutkada 60, yəni son sutkadan söhbət gedir, 62.110 nəfər COVID-19-a yoluxub. Avstraliyada isə son sutka ərzində 22.253 nəfərdə koronavirus aşkarlanıb. İtaliyada koronavirusa yoluxma baxımından ən təhlükəli ölkələrdəndir. Qərbi Avropanın bu ölkəsində daha 15.082 nəfərə koronavirus xəstəsi diaqnozu qoyulub. Təhlükəli virus Cənubi Koreyada 9.835 nəfərdə, Çilidə isə son bir gündə daha 8.823 nəfərin bu virusa yoluxması barədə testlər müsbət çıxıb. Mənə maraqlıdır ki, koronavirus Şimali Koreyaya necə gedib çata bilib? Çatdı, necəsə getdi, çatdı, hansı formada. Sərhədlər bağlıdır, giriş-çıxış yoxdur, amma bu virus Şimali Koreyaya yayıldı. Hansısa səbəb axtarmaq lazım deyil məncə. Əsas odur ki, dünyada pandemiya bitsin. Ola bilər. Dünyada pandemiya bitsin və biz bütün ölkələrdə rifah halında yaşadıqlarını müşahidə eləyə bilək. Digər bir mövzuya keçək. Danimarka alimləri atmosferdə insan sağlamlığı və qlobal iqlim üçün təhlükə yarada biləcək yeni növ reaktiv maddə aşkar ediblər. Atmosferdə peroksidlərin olması artıq məlum idi və ehtimal edilirdi ki, havada trioksidlər də mövcuddur. Lakin bu, indiyə qədər heç vaxt qəti şəkildə sübuta yetirilməmişdi. Bu tədqiqatla isə iddialar öz təsdiqini tapdı. Atmosferdə yeni reaktiv kimyəvi maddə tapılıb. Kopenhagen Universitetinin professorları yeni maddəni spesifik trioksidlər adlandırıblar. Araşdırmaçılardan Henrik Grum, kəşf etdiyimiz birləşmələr strukturlarına görə unikaldır. Onlar həddindən artıq oksidləşdirici olduqları üçün çox güman ki, özləri ilə hələ aşkar etmədiyimiz onlarla effekt gətirirlər deyib. Science jurnalında dərc edilən məqaləyə görə bu qlobal istiləşməyə də təsir edə bilər. Ekoloq Sadiq Həsənov deyir ki, yeni maddə adlandırılan trioksid onsuz da atmosferdə əvvəldən var. Yanacaq qalıqlarının atmosferə həddindən artıq atılması nəticəsində havada bu tip zərərli maddələrin aşkarlanması normaldır. Çox zaman tam olmayan yanma nəticəsində atmosferdə çoxlu deməli birləşmələr, kimyəvi birləşmələr, karbohidrogen təşkil birləşmələr əmələ gəlmişdir və bunların tərkibi getdikcə artır. Eyni zamanda bu artma həm günəşlə yer sistemi arasındakı əlaqəni pozur və eyni zamanda atmosferdə müəyyən problemlər yaratmaqla o səhhətində problemlər olan insanlar üçün müəyyən dərəcədə ürək xəstələri üçün tutaq ki, metohəssəs insanlar deyirlərdi, onlar ürək xəstələri olan, nəfəs sistemində olan xəstəliklərlə bağlı müəyyən problemlər yarada bilər. Mütəxəssislər havanın istiləşməsi səbəbilə səhhətində problem olan insanları diqqətli olmağa çağırırlar. İsti havalarda günəş altında çox qalmamaq məsləhət görülür. Havada tapılan zərərli maddələr ilk deyil və görünür son da olmayacaq. Mövcud şəraitdə maksimum mühafizə olunmaqda fayda var. Davam edək. İndi biz Azərbaycanda dərman istehsalından danışacağıq. Düzdür, biraz belə böyük cümlədir. Dərman istehsalı, nə qədər dərman istehsal olunur ki Azərbaycanda? Əsasən, idxaldan asılıyıq bu məsələdə. Ona görə də bəzi məqamlarda müəyyən dərmanların çox baha olması ilə bağlı vətəndaşların narazılıqlarını, şikayətlərini eşidirik. Amma bir neçə ildir Azərbaycanda dərman istehsal olunacaq, filan dərman istehsal olunacaq, filan ölkələrlə əməkdaşlıq edəcəyik kimi məsələlər müzakirə olunur. Mənə elə gəlir ki, mən ümumiyyətlə Azərbaycan istehsalı dərman heç istehlak etməmişəm. Bilmirəm, bəlkə də rastıma gəlib özüm diqqət yetirməmişəm, amma ətrafda da heç bu haqda fikirlər eşitməmişəm. Düşünürəm ki, zəruri ehtiyac duyulan dərmanlar ki var, onların istehsalı Azərbaycanda reallaşarsa daha yaxşı olar. Və həmin dərmanlara inamın da nə dərəcədə olacağı bu ayrı bir müzakirə mövzusudur. Çünki dərman alarkən çoxları diqqət yetirir ki, Alman istehsalıdır, yoxsa digər bir ölkə istehsalı ola bilər. Hətta müəyyən suallar var. Bilirsən, hansı suallardan söhbət gedir? Məsəl üçün, X adında dərmandır, həm Avropa ölkəsində satılır, eyni dərman həm də Azərbaycanda satılır. Belə iddialar var ki, o dərmanların təsir gücü fərqlidir. Məsələn, Avropada satılan eyni dərman daha tez, daha effektiv təsir göstərir, amma həmin dərmanın Azərbaycandakı, Azərbaycana gətirilən versiyası daha gec və daha gec təsir göstərir və effektiv deyil. Avropa istehsalı olduğu qeyd olunub. Mən bunu bir neçə dəfə soruşmuşam. Təbii, bu mənim şəxsi fikrimdir və insanlarla, dostlarla, tanışlarla, qohumlarla söhbət eləyəndə belə bir qərara gəlmişəm. Heç bir rəsmi açıqlama yoxdur. Bəlkə də yanlış fikirdir. Amma məsələ ondan ibarətdir ki, bəzən belə bir iddia olur ki, Avropa ölkələrinə satılan dərman
daha keyfiyyatlı olur. Səbəb ondan ibarətdir ki, məsələn, sifarişçi Azərbaycan deyil. Orada müəyyən maddələr var ki, onun lazım olan dərəcədən az olması istənilir. Məncə onlar özləri üçün daha yaxşılarını istisal edirlər. Yəni, qısa desək, İxrac üçün artıq o qədər də diqqət yetirmirlər. Qısa və konkret danışsaq, Azərbaycana ixrac olunan, Azərbaycana Avropadan ixrac olunan dərmanlar keyfiyyətsiz, özləri üçün istehsal elədiyi dərmanlarsa keyfiyyətlidir. Bəs Azərbaycanda istehsal olunan yerli dərmanlar barədə Mən yerli dərman adına rast gəlmədim, ancaq şpritz istehsalı ilə bağlı məsələlər var. Və bu arada Azərbaycan 2021-ci ildə Fidan, Türkiyədən 12 milyon 786 min dollarlıq dərman idxal edib. 2021-ci ildə Rusiyadan 7 milyon 769 min dollarlıq dərman idxalı var. Almaniyadan 6 milyon 881 min dollarlıq. Aha, Hindistandan da dərman idxalımız var, 5 milyon 870 min dollarlıq. Fransadan da idxal edirik, 4 milyon 411 min dollarlıq. İsveçrədən, İtaliyadan, Ukraynadan, Avstriyadan, eyni zamanda Polşadan da biz dərman idxal edirik. Məsələ onunla ibarətdir ki, 2021-dən əvvəlki dönəmlərə nəzər salanda, bax, artım var, illik dinamikada artım var. Məsəl üçün, Rusiyadan 2,2 dəfə daha çox dərman idxal eləmişdi 2021-ci ildə. Bəlkə koronavirus dövrüydü, daha çox dərmana gecələrdir ölkədə. Anlaşılandı da, başa düşüləndi, amma... Sürədə xarici istehsal olan dərmanlar. Başa düşüləndi, bunu vaxtında hazır olmalıydı axı dərman istehsalından söhbət gedir. Məncə biz həm də yerli dərman istehsalı məsələsinin üzərində ciddi şəkildə dayanmalıyıq. Çünki yəqin ki, buna potensialımız var, mən inanmıram ki... Bizdə o potensial olmasın, o peşəkar şəxslər olmasın ki, həmin dərmanları istehsal edə bilsinlər. Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudov suallarımızı cavablandıracaq. Hazırda birbaşa bağlantıdadır. Rəşad həkim, hər vaxtınız xeyir. İnsanlarda həm dərman preparatlarının qiymətlərinə qarşı, eləcə də dərmanların keyfiyyəti ilə əlaqədar cəmiyyət arasında çox böyük müzakirələr və mübahisələr səbəb ola biləcək mövzular gündəmdədir. Əlbəttə ki, belə bir gündəmin olduğu zaman sizin dilə gətirmiş olduğunuz ölkədəki dərman istehsalının vəziyyəti, eləcə də cənab prezident tərəfindən hələ illər əvvəlindən tapşırığına uyğun bir şəkildə hazırlanmış yeni iqtisadi plan, xüsusən bu sahənin, farmasevtik sahənin inkişafı ilə əlaqədar olan planlar, bununla əlaqədar hamıya məlum olan Pirallahı sənaye zonasında sırf bu sahə üzrə bir çox ölkələrin aparıcı şirkətləri tərəfindən Azərbaycanla ortaq bir şəkildə dərman istehsalına başlanması ilə əlaqədar proyektlərin təməlləri belə atılmış vəziyyətdədir. Əlbəttə ki, bir həqiqəti qəbul etməmiz lazımdır ki, bunlar böyük biznes şəbəkəsi sistemləri olduğuna görə və Azərbaycanda planlaşdırılan ən ilk müəssisələrin investisiya həcminə baxdığımız zaman ortalama 250 milyon dollardan başlayır bunların investisiya həcmi. Xüsusən COVID zamanı dünyada olan təlatümlər əlbəttə ki, həmin investorların sadəcə bizim ölkədə deyil, dünyada yatırımlarının bir miqdar ertələnməsi üçün bir zəmin yaratdı. Məhz buna görə də ölkəmizdə də bu məsələ ilə əlaqədar əsuslar olsun ki, gözlənilən zamandan istənilən effekti biz ala bilmədik, nəticə ala bilməmişik bu həqiqətdə. Amma mən şəxsən özüm bu yaxınlarda bu mövzu ilə əlaqədar ölkədə farmasevtik sahədə investisiya edəcək ən böyük şirkətlərdən biri olan Parla şirkəti ilə birlikdə Azərbaycan kardioloqları və Azərbaycanın aparıcı elm xadimləri ilə birlikdə müzakirələrə qatıldıq və bu müzakirələr sonrasında bir kərə bilməniz lazımdır ki, bugün Azərbaycanda artıq istehsal olunan və Azərbaycanda istifadəsi olan artıq Parla şirkətinin 4 preparatı var. Bu, həqiqətən rəqəm olaraq bu 4 preparat ismi bəlkə bizim üçün çox aşağı görsənə bilər, amma həm keyfiyyətinə görə, həm söhbət sadəcə bu ölkədə satış üçün deyil, bu həm də dünya bazarına çıxmaq üçün olan standartlarda hazırlanan bir preparatlardır və bu preparatlar hələ ki, Azərbaycan tərəfindən Azərbaycan şirkətinin, yəni Azərbaycanda yaradılmış bu şirkətin xaricdə kiraladığı zavodlarda və fabriklərdə istehsalı, yəni öz işçiləri tərəfindən istehsalı aparılır. Əfsuslar olsun ki, hələ ki inşaat işləri və tamamlama işləri Azərbaycanda Pirallahıda olan işlər tamamlanmadığına görə ölkədə bunun həmin şirkətin ən azından istehsalının olmadığının biz şahidi olduq, amma ciddi bir şəkildə işlər gedir.
Əslində çox önəmli bir mövzunu açdınız. Mən xüsusən bunu demək istəyirəm. Şirkət sahiblərinin bizə soruşduqları əsas məqam nə idi bilirsinizmi? Dedilər ki, biz çox böyük rəqəmlərlə ölkəyə investisiya etmək istəyirik. Amma sizcə Azərbaycan cəmiyyəti, Azərbaycan həkimi, Azərbaycan səhiyyəçisi bu uzun müddətdən bəri davamlı bir şəkildə ölkədə o necə deyirlər, rüsət almış yerli brendə və yerli istehsala qarşı inamsızlıq bizim bazarda bu qədər böyük bir investisiyamıza zərər verə bilərmi deyə bizdən konkret suallar ünvanladılar və əlbəttə, investisiyalar edilərsə bu sahəyə biz daha tez bir zamanda ilə təşviq proseslərinə başlaya bilərik. Bu, dərman istehsalı, dərman satışı ən gəlirli sahələrdən biridir. Xüsusilə pandemiya dövründə biz bunu müşahidə elədik. Düşünürəm ki, bizim xaricdə kifayət qədər tədqiqatçılarımız var, həkimlərimiz var, peşəkar kadrlar var bunun üçün. Yəni, digər sahələrdə o qədər elmi kəşflər eləmişik ki, bir dərman istehsalında niyə bu qədər geridəyik? Biraz bizə məchul qalır bu məsələ. Əlbəttə. Bu məsələ ilə əlaqədə mənim əslində dilə gətirmək istədiyim hadisə hal-hazırda dünyadakı bu iqtisadi böhran, hansı ki COVID-in səbəb olduğu iqtisadi böhrandan çıxma dönəmi içərisində artıq yenidən investorlar bütün sahələrdə olduğu kimi bu sahədə spesifik bir sahə olduğuna görə bununla əlaqədə ciddi işlər başlayıb və bizim konkret bir şəkildə şəxsən bir səhiyyə komitəsinin üzvü kimi bu görüş uzun müddətli bir görüş oldu və bu görüşdən almış olduğumuz enerji oldu ki, çox böyük həvəslə bu investorlar işlərinə davam eləmək istəyirlər və Azərbaycanı sadəcə bazar olaraq görmürlər, həm də Azərbaycan brendi altında bu markaların dünya bazarına çıxması ilə əlaqədar konkret hədəflər var. Konkret deyə bilərəm ki, Parla şirkətinin artıq təsdiqlənmiş artıq preparat dərmanlarının son halı ilə əlaqədar, hətta qutularının formalarına qədər hər şey tamamlanmış vəziyyətdədir. Yəqin ki, yaxın günlərdə biz bu preparatları bazarımızda, yəni Azərbaycan əczaçılıq bazarında çox rahatlıqla görə biləcəyik. Mən əminliklə bir şey deyəcəyəm. Mən həm də praktiki uzun illərdir həkimliklə məşğul olan bir insan olduğuma görə. Əsrar olsun ki, bəzən şayələr şəklində ortalıqda dolaşan hadisələrin həkim kimi altında çox da reallığın durmadığı reallıqlarla biz üz-üzə qalırıq. Çünki, məsələn, mən şəxsən özüm xüsusi dərman firmalarının dərmanları illaki istifadə olunmalıdır deyə bunu heç bir zaman istifadə etməyən bir həkiməm və buna inanaraq, çünki xəstəmin təhlükəsizliyi mənim üçün bir həkim kimi hər şeyin önündə gəlir. Heç bir zaman hər hansı bir şirkətin mənfəəti onun xəstəliyin önünə keçə bilməz. Amma inanın, doğru zamanda doğru dərmanı, əgər xəstəyə biz həkim olaraq doğru preparatı verdiyimiz zaman onun effektivliyi ilə əlaqədar ciddi bir problem olmur. Və mən əminəm ki, və əmin olmam üçün də bəs qədər Parla şirkəti, onun misalında digər Azərbaycanda bu investisiyanı edəcək şirkətlərin maddi-texniki bazalarına, onların arxalarındakı insan resurslarının güclərinə baxdığım zaman əminliklə onu deyə bilərəm ki, Azərbaycanda istehsal olunacaq dərmanlar nəinki xaricdən gələn dərmanlara alternativ olacaq, həm də dünyada dərman sektorunda ciddi bir şəkildə bu bazara girmək üçün böyük hədəflər var. Bu 2025-ə, hətta 2035-ə qədər olan hədəflərini bizə açıqladılar. 400-dən çox fərqli preparatın istehsalı sadəcə bir şirkət tərəfindən həyata keçiriləcək və burada sadəcə dünyada yeni istehsal olunan və yaxud istehsal olunmuş, daha doğrusu, var olan bir preparatın bizdə qablaşdırılmasından getmiş söhbət, həm də biz müzakirələr apardıq ki, Azərbaycan elm adamları ilə birlikdə yeni preparatların beynəlxalq səviyyədə kəşf olunması və bunların dünya bazarına çıxarılmasına qədər imkanlar yaradılacaq. Rəşad bəy, çox az vaxtımız qalıb, cəmi bir dəqiqə. Bir sualımıza qısa cavab verməyinizi xahiş eləyərdim. İnvestisiyaların dərman sektoruna cəlb olunması üçün, Azərbaycanda dərman istehsalını artırmaq üçün, qurmaq üçün hansı güzəştlər edilə bilər sahibkarlara? Güzəştlərdən çox, yəni, əvvəl onu demək lazımdır ki, bugün iqtisadi zonalar, xüsusən Pirallahı da başda olmaqla, Cənab Prezident tərəfindən verilən sərəncama uyğun bir şəkildə bəs qədər güzəştlər verilmiş vəziyyətdədir və bugün həmin güzəştləri, həm onların xam malının ölkəyə gətirilməsi, eləcə də Pirallahıda həmin iqtisadi zonalarda olan imkanların yaradılmasını əgər biz dünyada digər ölkələrlə müqayisə etsək,
bəs qədər güzəştlər var hal-hazırda. Sadəcə real hal-hazırda mənim şirkətlərdən hiss etdiyim reallıq budur ki, Azərbaycan bazarında Azərbaycan cəmiyyətinin və Azərbaycan səhiyyəçisinin yerli istehsala qarşı münasibəti ilə əlaqədar uzun müddətli proqnozlarla əlaqədar bəlirsizliklər var. Onu belirlemeye çalışırlar və düşünürəm ki, o görüş çox effektiv oldu və bu müzakirələr nə qədər çox olarsa, həmin investorların da ölkədə bu işin davam etməsi üçün daha böyük necə deyirlər, güc və həvəsə gələcəkləri düşüncəsindəyim. Amma konkret onu deyə bilərəm ki, bu güzəştlər var və Azərbaycan dövləti, Azərbaycan səhiyyə siyasətinin həyata keçirilməsi ilə əlaqədar hər bir vətəndaşın sağlamlığı üçün lazım olan bütün güzəştlərə getməyə hazırdır. Təşəkkür edirik. Bunlar əlbəttə ki, planlı və kontrollu olmalıdır. Sağ olun. Çox sağ olun. Minnətdarıq. Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudov bizimlə birbaşa bağlantıda Azərbaycanda dərman istehsalı mövzusunu danışdı. Bu elə bir mövzudur ki, 10-15 dəqiqə ərzində tam detalları açmaq olmur. 3-4 saat canlı efir lazımdır ki, müxtəlif şəxslərin rəyini öyrənəsən, içində də Rəşad müəllim olmaqla. Amma biz bacara bildiyimiz qədər suallara cavab axtardıq. Elə bu müzakirə ilə birinci hissəni yekunlaşdırırıq. Birazdan ikinci hissədə görüşürük. Elə üçüncü hissəmiz də var və fərqli mövzular təhlil ediləcək. Odur ki, gözünüz bizdə olsun. Hələlik.